Bəxt elə sağlıq deyirdim ki, yəni o xanımlara kişilər hədiyəni tək 8 martda yox, elə hər gün versinlər gül çiçəyi. Bilirəm, xanımların xoşuna gəldi. Deydi, Allah səni saxlasın. Kişilər də dedi ki, sənin kişi boyunu yerə soğum. Eşitdim onu, bir tuş verin oradan. Bu klarnet də təzədir. Yetişir yavaş yavaş, elə mi? Keçən evə dedim, sən biraz kökəl, elə əlindəkini oxşuyursan. Bu skripka təzədir, elə mi? Maestro, bir tuş ver görüm, tək özün. Qabaq nə işlə məşğul olmuşsan? Ömrün günün qabaqda da elə. Yaxşı bir obşi tuş verin görüm. Çox, hamınız bir yerdə pis səslənmir, yaxşıdır. Birini də verməyin görüm. Maladis. Növbəti monoloqum marazmatik ifadələrə aiddir. Yəni, xalq arasında çox tez-tez olduq, marazmatik ifadələrlə üzləşirik. Belə xalq arasında, nə bilim, interesli deyimlər olur. Nə, bunların bir neçəsini siz də bilirsiniz ki, mən həmişə xalqın arasında oluram, qeydlər aparıram və indi sizin gürültülü alqışlarınızdan sonra onların bir neçəsini sizin nəzərinizə çatdırarım. Məsələn, iki nəfər dalaşırlar, sonra onlardan biri sana əhvalatı danışır. Deyir ki, ona ağzımdan çıxanı deydim. Bə, qabaq harandan çıxanı deyirdin ona? Yox, yox, mən yəni deyirəm, qulağından çıxanı demişsən, gözündən çıxanı demişsən. Sonra bir obrusuna zəng eləyir. Deyir, nə yaxşı zəng eləyibsən? Deyir, heç elə belə zəng eləmişim. Elə belə nə itin qazı burada, mən niyə zəng eləyirsin? Bura nədir, əyləncə mərkəzi deyil, nədir? Sonra pavarotda tormuz verdin, maşın sənin deyil. Madə elə günləri gəlirdi, amma burada fikirləşdim ki, maşın kimindir? Niyə mən öz maşınıma tormuz verə bilmərəm? Niyə gedib torumuz verməyib girməliyəm divara, İraq olsun. Sonra, bunu Rusiyadan qonaqlarımız var burada, bunlar yaxşı bilər. Deyir, vəziyyət Rusçadır. Bu kişilər yaxşı bilər. Rusçadır, yəni nətərdir vəziyyət. Piyansan, soyuqdur, paxmelsən. Nədir, bax, bu nə deməkdir? Sonra, bu türkün məsəli sözü var. Hansısa sözün önündə bunu niyə işlədirlər? Niyə işlədirlər, nədir məlim? Türkün məsəli sözünü. Güyə ki, söz ayıf çıxmasında, nə, elə mi? Valla o sözü, onun sözün qabağında işlətməsələr, o sözü elə də ayıf çıxmaz. Min yerə gözməzlər. Ay soğur, gözüm də Ali Sabatda olansam. Deyir, məni gir gülmək tutmuşdur. Hə, bax, elə təxmini belə bir şey. Kim bana deyər, ağıllı gülmək nətər olur? Giz gülmək nədir, ağırlı gülmək nədir? Ha, bəlkəm siz bilirsiniz. Bilən yoxdur. Yaxşı oğlan söhbətinin üstünə gəlib çıxar. Deməli, söhbətinin üstünə gəlib çıxmayan bütün oğlanların hamısı bambılıdır, eləm? Sonra əlindən yerə bir tikə düşür. Nə deyirlər o saat? Nə? Yəni, deyir, sevinəsən. Sonra? Götür onu ye. Sevinəsən. Ha, bax, onun üstündəki tükudan da. Hansısa mikrobu udub həkimlərdə qalan da. Ha, bax, sevinəcəyim sən. Bunun hamısı krisalıqdan irəli gələn bir sözdür. Sonra? Kimə deyirlər ağciyər? Bəli, Teymur müəllim. Sizin ciyərləriniz qafqaradır onda. Yəni, sizin qorxunla aranız yox. Yəni, ağciyər qorxaqsa, qorxmayan qaraciyər. Kimsə nədənsə heyrətlənir, təəccüblənir, deyir, gözüm kəlləmə çıxdı. Soruşma qayb olmasın, qabaq gözün harada idi ki? Bir sakit adam haqqında danışan, deyir, quzu balasıdır. Nəzərinizə çatdırım ki, quzu özü baladır, qoyunun balasıdır. Nərdə oynayırlar? Domino oynayırlar. Uduzub biri gedir. Ondan önce nə deyirlər? Nə qardım getdi?
Hiçbiriniz nerede oynamaz mısınız ha? Ne? Ay sen oğul sanıyorsun. Horuzun koltuğuna verdim gitti. Horuz orada ne hazırdı? Horuzdan oynuyordunuz yoksa horuz dalaştırırdınız. Sonra imkanlıların balalısına değiller karakadil balası. Onda böyle sıkıldı ki Kasım Küsum'un balası da kertenkele balasıydı. Biri obrisinin hayatına konak gelir. Görür yeke bir villası var. Gelir onu kimese təsvir eləyəndə deyir getdim. Gördüm eşşək boyda villası var idi. Yani en eşşək, en büyük eşşəyin boyu bu boyda olar, olmaz. Bu villada kim yaşayır onu mən bilmirəm. Bax bu söz. İt kimi peşmandı. Kim bana deyər, bəlkə it saxlayan var burada bağında, həyətində. Hansı it gəlib yəs nə deyib ki, mən peşman olmuşam, mən elə bilmərəm. Hansı it bu vaxta qədər peşmançılıqdan. Sonra birinci qan qrupu var, ikinci var, üçüncü var, dördüncü var. Bir də hansı qan qrupu var? İt qanı. Qanım it qanına deyir. Hansı qrupa aiddir bu, hansı qandır bilmirəm. Sonra ağıllı bir adam haqqında danışırlar. Yani aya şu aya yani ağıllı biraz bici adam hakkında aya itin dilini bilir. Yani ne var mırıldayır, yürür, işleyir ya ne var. Ve bu sonuncu güya kimse kime öğüt nasihat verip ağlını başına koyup yola salıp onu. Ona itin sözünü dedim. Ne dedin? İdi kamni. Sidet. Lijat. Взять его! Ксиво! Ползи! Чё, Солун, тебя сейчас перейдем.